Sənin xəbərin yoxdur. Olmayan xatirələrimizi xatırlamağa çalışıram. Mən sənə hansı rəsmdən çıxarıb içimdə gizlətmişəm. Hansı mətndən yoluxmuşam sənə. Hansı şeirdən axıb ürəyimə dolmusan. Nə vaxtdan işğal etmişsən məni. Sənin xəbərin yoxdur. Bu sevginin yaşı İsa'nın qollarına çaxılan bismarın yaşından böyüdü. Mən səni sevəndə sevgi almanın içində Adəmin mədəsinə düşməmişdi. Mən səni sevəndə dəfnə hələ ağaca çevrilməmişdi. Mən səni sevəndə Axilsin davanına batmamışdı. Tut ağacları dispenin qəlməni içməmişdi. Temmuz yer altına qovulmamışdı. Mən səni sevəndə heç səndə doğulmamışdım. Sənin xəbərin yoxdur. Qəribə anlarda xatırlayıram səni. Məsələn köynəyimi səhv düymələyəndə, gecə yata bilməyəndə, bir küçə pişiyinin caynalı bir vizör gülün tikanı əlimi yaralayanda, günəş gözümü qamaşdıranda, ən çox da yaşamağa səbəb axtaranda səni xatırlayıram. Sənin xəbərin yoxdur. Haqqında bildiyim hər şeyi toplayıb özümə bir sən düzəltmişəm. Şəkillərini göz qapaqlarıma yapışdırmışam. Saçların kipriklərimə dolaşır. Balaca əllərin kəpənəyi kimi ovcumun içinə qonur. Həyatdan gizlənmək üçün dumanla təbəssümünün içində yoxa çıxıram. Gizlənib heç vaxt yaşamadığımız günlər üçün darıxıram. Sənin xəbərin yoxdur. Səni itirməkdən o qədər qorxuram ki, sənə qovuşmaqdan qaçıram. Mənim ayaqlarım yoxdur. Hər dəfə sənə tərəf addımlamaq istəyəndə səni ötüb keçirəm. Şəkillərindəki ağacların arxasında gizlənib səni gözləyirəm. Gözləyirəm ki, bəlkə tapasan məni. Bəlkə bircə dəfə gözlərini qısıb uzaqlarda məni axtarasan. Balaca ayaqlarınla mənə tərəf bir addım atasan. Balaca ayaqların addımları nəhəng olur.